بسم الله الرحمن الرحيم الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه رب اشرح لي صدري ويسر لي أمري وحل الأقدة من لساني يفقه قولي اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الحزن إذا شئت سهلا أما بعد الله سبحانه وتعالى

ورد في القرآن الكريم في مقامات عديدة وسياقات منوعة قرآن الكريم دا مختلف سياق و مختلف مقامات 500 وارد أكثر من خمسمائة مرة مثال الحمد لله رب العالمين الفاتحة سورة سي وقوله تعالى: قل إن صلاتي ونسكي ومحياي ومماتي لله رب العالمين. أنعام الأنعام يوز أطمش وقال تعالى يندب رب تعالى: قل أغير الله أبغي ربا وهو رب كل شيء. الأنعام يوز Dördüncü ayet kerime meal tercümelerine regemlere göre özüz bakın. Hemçinin ve qala Allahu Teala ve ma teşaun illa en Allahu Rabbul alamin. Et tekvir 29. 29. ayet <-i> kerime. Ve qala Teala selamun kavlen min Rabbir Rahim. Yasin 54. ayet kerime. القران الكريم من النشير ده واردون مشتوم مختلف مقامات لارده مختلف سياقات لارده متنوعه مختلف نولار لا يعني اسمه جليل الرب اسمه على مرة 500 مره بيش تفهم القران ده واردون ومعنى الرب اي ذو الربوبيه على خلقه اجمعين خلقا وملكا وتصرفا وتدبيرا الرب نادم اكتر Zürubiyya rububiyya sahibi. Neyin üzerinde? Bütün yaratılmış, bütün mahlukatın üzerinde rububiyya sahibidir. Rububiyya sıfatına maliktir. Yani tərbiyə edəndir. Necə tərbiyə edəndir? Yaratıcı olaraq. Necə tərbiyə edəndir? Maliki sahibi olaraq. Necə bir Rabbdir? Təsərrüf mütləq olaraq ondadır. Hər şey ondan baş verir. Muntəha ve İran, tedbir onun elindedir.'' O bir şey icaze verse, qadağan edə bes Bəs etse, etsə, edebilmezsen, edə Dese ki bu sahne ölümdür. Geri qaytara bilərsən tedbir, o tasarruf və ma tesqut min varaqatin heç bir yarpaq onu izni olmadan yere değmez.'' Yani o Rəbb zürrububiyə rububiyə sifətinə malikdir. على خلقه اجمعين بتم مخلوقات وزارندا خلقا خلق اتمكلا مالكي او تصرف olarak وتدبير اولاراخ وهو من الاسماء الداله على جمله المعاني لا على معنى واحد الرب اسم جليلي وهو من الاسماء الداله على جمله المعاني لا على معنى واحد بِإِسْمِ الرب اسمي سبحانه وتعالى Hansı isimlərə girir? Hansı isimlər aittir? O isim ki bir mənanı özündə yox, bütün isimləri özündən alır. Dəlalət babında ehtiva eləyir. Qalib ibn Cərir at-Tabəri, rahimehullahü təala. Kimdir bu? İmam at-Tabəri. İbn Cərir. İmam Maruf buyurur. Ar-Rabb fi kəlamil Arab, Arab dinində ar-Rabb dilində. Ərəblər nəqəs etdirdilər. Ar-Rabb ismini kimə nisbət etdirdilər? Ərəb dinində lüğəti mənada mutasadif ala ma'an bir neçə mənalara dialalet edirdi fa sayyidul muta' fihim ud'a rabban arab dilinde qəbilə başçısı sayyid ağa arab dilinde rabb deyilərdi war rajulul muslih shay -şey ud'a rabban arab dilinde lüğət mənada ikinci məna nədir Əlindən iş gələn, bir işi səhmana salmağa güdrəti olan, bir işi islah eləməyə bacaraq, bacaraq olan böyük insana Ar-Rabbu deyilərdi Ərəb dilində. İkinci məna. Wal-Maliku şey yud'a Rabbuhu. Bir şeyin malikinə də Ərəb dilində Rabb deyilərdi. Məsəl üçün sarayın rəbbi. Atların, arabanın rəbbi. Müasir dildə avtomobilin rəbbi Ərəb dilinin lüğəti olaraq. Yəni maliki.

Fe Rabbimiz Celle. Sena ehli olan Allah o ele bir ağadır ki ellezî lâ yuşbihû lehu ve lâ misîlâ fi su'dədih. Onun ağallığında teşbih, temsil, oxşar, bənzər yoxdur. Yəni hər ağan cəhəndi ağa varsa, müntəha ağa odur. Ondan sonra ağa yoxdur. Onun ağallığı da seyid, su'dəd Ağallığı da bənzərsiz, təşbihsiz, misalsız, oxşarsızdır. Ən kamil nə təsərrüf ola, ola bilər? Təsərrürü yoxdur əsla. Elə bir ağallıq sifətinə malikdir. Çünki lüğəti mənada nə deyir? Ağa mənasını verir. Seyyid Rabbən Ərəbində. Seyyidulləzi la şəbihə lehu və la məsilə fī su'dədə. O elədir ki, onun ağallığında misal yoxdur. Şəbih yoxdur, bənzəri yoxdur, oxşar yoxdur. İkinci məsələ nə idi? "Vel muslih amra xalqıhi bima asbagh alehim min ni'məh." Həmçinin ərəb dilində mənalardan da biri əlindən iş gələn, nəyisə islah etməyə qadir olan. Fə lüğətin mənasıyla bunun da bununla mənası arasında əlaqə. Allahu Zə vəcəllə bütün məxluqatın işi onun əlindədir. Naiməti onların başından yağdırar. İşləri zəhməna salan odur. Bütün əhvallarda nəticə, ümid yeri və cavab ondan gəlir. Yenidə həmin mənağa qayıtdı. Wal Malikul Lazi lehu al-xalqu wal-amr. O maliktir. Nəyə maliktir? Düşünə biləcəyin və bilməyəcəyin hər bir şeyin sahibəsində odur. Lüğət mənasında görürsünüz necə pay var. Wal Malikul Lazi lehu al-xalqu bütün xalq ona məxsusdur və o bütün xalq yaradılışın sahibidir. Yaratılmış hər bir şeyin sahibidir. Vel-amr, də əmr sahibi həqiqətən odur. Əmlər ondan gəlir. La mani'a lima a'tayt və la mu'ta lima mana't. Nəyi əmr edirsə, qabağını ala bilməzsən. Nəyi qadan edirsə, qabağını aşa bilməzsən. Sənə darlığ versə, heç vaxt genişləndirə bilməzsən. Sənə genişlik verildisə, heç insanlar yığılsa sənin darlığı edə bilməzlər. Bütün əmr onləndir. وقال ابن äh, ابن اثير رحمه الله ابن اثير بيقولر ki Arab dilinde ar-rabb utlaqo fi lughati ala al-malik wa as-sayyid wa al-mudabbir bi ma'nalar getir ki Arab dilinde ar-rabb itlaq olunur malik sahib wa sayyid aga wa al-mudabbir tadbir sahibi wal-murabbi terbiyechi vel qiyyim vel mun'im. yani özü, ayak üstte duran. Vel mun'im nimet veren. Bu Arap dindeki misallardır. Ve la yutlagu gayre mudafin ila illa ala Allah Teala. Ve iza utliq ala gayrihi udifa fe yuqal rabbu İzafe cahetinden mehlugata misal çekilenden mütle izafet olmalıdır. evin rəbbi, yəni sahibi. Tarlanın rəbbi, yəni maliki. Tamam mı? Uşaqların rəbbi, yəni tərbiyəçisi. Mütləq izafə olmalıdır. İzafə olunmadan heç kimə ixtiyar verilməyib ki, kiməsə istifadə olunsun illə aləllah. Və Allahu zəbəcər o kəsdir ki, yalnız ona icazə verilir heç bir izafəsiz ar-rəbbu Ve deyilende elif lem ar rab mütlek olarak zihinde bir şey yada düşür. İlah subhanahu ve teala. Kime izafe olunsa onunla başa düşülür. Ve hiç kime icazı yoktur ki izafesiz getirilsin. Aydındı misallar. Tekçe Allah subhanahu ve teala istisnadır ki eliflem lem ar rabbu gest olunan o gest olunur subhanahu ve teala. Bəli, an bu ism əgər fərdi götürülərsə, mənaları baxımından Allahın bütün gözəl adlarını və ali sifətlərini əhatə edir. Əksinə, həqiqətən bu ism təkləşəndə məna baxımından bütün adları özündə nəzərdə tutur, əhatə etmiş olur və bütün sifətləri. Misal gələcək. بابر علامة ابن القيم بُيُرُور ان الربى, الرب هيئة الرب نادمك يا شيخ انا ابن القيم دير هو القادر الخالق البارئ المصور الحي القيوم العليم السميع البصير المحسن المنعم الجواد المعطي المانع الضار النافع المقدم داخل nâfi, zarr ve nâfi ve'l-mukaddim ve'l-muahhir. Soru getirir: "Ellezî yudill men yeşâ ve yehdî men yeşâ." Zarr ve nâfi sıfatlarından zarar onun izni olmadan kimseye dokundura bilmez. O emriyleyince baş verir. Menfaat de ondan gelir. O emriyleyince menfaate insan nail olur. Aksalde hayır sana gelmez. Ve bütler sana ne zarar ne hayır dokundurabilmir. Ama Allah subhanahu Allah teala onun kemal emellerindendir. O bu sıfatlara maliktir. Abbar ve nafi' el muqaddim el muakhir Mukaddim eden de, muakhir eleyen de odur. Subhanahu teala. Ellezî yudillü men yeşâ ve ehdimeşa. O kestir ki, istediğini azdırır, saptırır. Adam hidayet istemir. İnatkardı. Allah'ın ayetleri okunur. Yok hem Allah böyle dedi. Kurtardı. İstediğini azdırır. İstediğine hidayet yolunu gösteren de odur. Ve yus'idu men yasha'u ve yushqi men Odur istediğini saadete, hoşbahtlığa çattıran ve istediğini bedbaht eden de odur. Subhanu ve Teala. Ve yu'izzu men yasha'u ve yuzillu men yasha. İstediğine izzet veren, kaldıran da o, yere çırpan da, alçaldan da odur. Bunlar misallar hepsi var hayatta. İle gayri ki min ma'anin rububiyyeti lehu minha ma minel Bütün diğer isimler de böylece düşün. Rububiye sıfatlarını özünde cem edilir. Nece ki bütün esmeyl husna gelen. Ne ki o? Subhanahu ve Teala layıktır. Ya yani misal getirebilirsen istediğini bedbaht edir. O insan bedbaht olmaya layıktır. Çünki zalumdur. Tamam mı? Fəlasfəntelərin yanında bu əməl çirkin əməl deyil. Ədalət və haqq və hikməti özündə ehtiva elir. Azdırmaq da həmkinin, azmaq laiqidir insan. Tamam mı? İnsana bütün hidayət qapıları açıldı. Ənadkar, qəbul eləmir təkəbbürlü. Hidayət verir kimə? Gəlbinə baxır. Görür gəlbində Allah böyükdür ve onu bataklıqdan çıxardır, şərabdan çıxardır. Həlak yollardan çıxardır, hidayət nuruna çatdırır. Olur, olmur. Fə subhanu tealanın əməlləri də özü kimi gözəl və kamildir celle fiu'la. Ve zalike enne Men yum'anu an nazara <laughs> fi hadil asma'a ve tetammel fi dalalatiy yeshhadu qayyuman qama bi nafsihi. Diqqət elə deyr, bu ona görədir ki Kimdir bu isimlərə nəzər salarsa və təəmmül eləyərsə onların dəlalətinə məna cəhətdən nəyə şahid olur? Elə bir qayyuma şahid olur ki, o öz özünə ayaq üstədir. Yəni o vaciddir, mövcuddur, daimi var, daimi ayaq üstədir. Yaratan odur, ijad edən odur, surət verən odur. Özü isə daima özü özünlüyünə ayaq üstə qal qal qalmış bir qayyumdur. Tükenməzdir, yatmur, mürgü onu götürmür, daima iş başındadır bu, bu şeylərə şahid olur. İzzətləndirir, rəzil eləyir, rusunu artırır, daraldır, rususunu dayandırır, öldürməklə, rusunu genişləndirir. Bunu rifət sahib eləyir, bunu zillət sahib eləyir. Bunu azdırır, buna hidayət verir. Buna şəfa verir, bunu xəstələndirir. Və subhanallah və hər bir şey ona görə baş verir. Osa özü ayaq üstü tam heç bir şeyə möhtac olmadan qayyumiyyə sifəti bax bu deməkdir. Özü özünə ayaq üstəd durmuşdur. Yani kayyum sıfatı. Fehu kayyumun ala kulli nefsin bi khayriha ve şerriha. Bütün mahlukatın başına gelen şer ve hayır onun elindedir. O onların üzerine bu meselelerin hamısında gaimdir. Kad istawa ala arşihi. Öz arşın üzerine istiva etmiştir, ucalmıştır. Ve teferrada bi tedbiri mulkihi. Ve bütün her bir şeye malik olmağa və onun tədbirində təkdir, yekdir, şəriki yoxdur. Günəş onun izni olmadan nə doğa bilər, nə batə bilər. Yazıb ki, qiyamətə kimi işdə. Işte. Qiyamətin vaxtı gələndə dərslə işləyəcəksən. Hər şey onun əlindədir, tamam? Fətədbiru kulluhu biydehi vəl məsirul umur <laughs> kullaha ilayhi. Bütün tədbir onun əlindədir. Və hər bir şeyin məhsəri, seyri onun ona dönür. Və hər bir şey əmrlər onun indindən nazil olar mələklərin əlinə əmr və tapşırıq olaraq verməkdə, qadan etməkdə, öldürməkdə bu missiyalarla onlar onun əmri ilə göydən göndərilmiş tapşırıqlarla mükəlləf olmuşlar buna verər, bundan alar, bunu ucaldar, bunu rezil eliyər, buna daraldar, buna genişlik verər, bunu öldürər, bunu dirildər, buna tövbə nəsib eliyər, bunu izzətləndirər, bunu zəlil eliyər. Buna ə, ruzunu sıxar, buna genişləndirər. Və, və müsibətləri kədər qüssəni qaldıran da odur. Və yalvaranların da yalvarışlarına icabət edən də odur. Və icabət-ul-muttririn, bəzarər çəkmişlərin də imdadına çatandır odur. Misal yes'eluhu men fis semawati vel ard kulla yevmin huve fi şe'n Göylerde ve yerde ha? ne varsa gece gündüz ondan yalvarar, isteyer, dileyer ha? o her gün iş başındadır. Gör neler var. Balıklar dünyası, su, akyan dünyası, kuşlar dünyası, tabiat, Neler var da bütün hamısın tedbiri, mülkü, tesarrufu, tapşırgılar, işleri hamısı ona kaydır. Ondan gelir. Tesevvüle demektir. Ar-Rabbu ismi bunu hamısın özünde şamil Ayet-i kerimeye gelen de Ar-Rahman 29. ayet-i kerime. La mâni'a limâ a'tay. La mâni'a limâ a'ta ve la mu'te limâ mena' ve la mu'akkibeli hökmeh. Onun verdiyinin qarşılığını qabağına heç kim kəsbə bilməz. Onu kəsdiyi şeyi də qabağına heç kim gətirə bilməz. Bir qula nə sələmək istəsə, bir qula hökm endirərsə onun hökmünü geri qaytara bilməz. Adam can üstündədir. Ambulans yox, ya, bütün klinikalar tök bura. Təyyarəyə mindir, apar dünyanın ən bahalı saniyəsi cəddi ölüm saniyəsə, qutardı. Və qīlə man arāq Hələ ki son nəfəs çattı. Onun əmrinin qabını heç kim də bilmir. Digərlər var mı onu qutanan? Ruki Edəm var mı? Ofsun oxuyan var mı? Həkim var mı? İşləmir, heç bir şey işləmir. Qutardı. Onun əmri idi. Çatan yerdə heç kim heç nə qadir deyil. Wala radd li amrihi ve onun əmrinin qarşısına heç kim çıxa bilməz. Zədd edə bilməz. Wala mubaddile li kelimatihi. onun kelimelerinde hiç kim değişebilmez. İstedi olacak, kurtardı. Te'rucul melâiketu ve ruhu ileyh. Melekler ve ruh. El Cibreyl. Ona taraf yükseler. Sübhane. Ve te'rucul a'malu evvelen neharu ahirahu aleyh. Emeller günün evvelinde ona yükseler. Günün ahırı da onundur. Sübhanehu ve Teala. Feyukaddirul mekadir. Bütün tekdirleri yazan odur. Allah. Ve yuvakkitul mevakit. Bütün tegrimleri yazan da odur. Her şey onun eldedir. Thumme yasukul mekadiri ila mevakitihâ qâimen bitedbirihi zelik hullih. Ve sonra tegdirleri yazdığı tegrimlerin üzerine yükleyer. Öz tedbiriyle. neşe de filan kesin başına ne gelecek? Tegdir, والتقويم saat saniye تقويم tarih tegik. 100 %'da. yanılmaz ve takdir ne başına gelecek hemen saniye multimilyoner olacak hemen ülkede başka adam müflis olacak saniyesi var hemen saniye bu ölecek başka insan misal getirecek hemen saniye başka yerde insan dünyaya gelecek Tegik. وَرُبِّبِيَتِ اللّٰهِ لِلْعَالَم۪ينَ تَشْمَلُ الْعَالَمِ كُلِّهِ Allah Azze ve Celle'nin alemlerin üzerindeki rububiyeti bütün alemlere şamildir. فَهُوَ الَّذ۪ي رَبَّ جَمِيعَ الْمَخْلُقَاتِ بِنِعَمِهِ وَأَوْجَدَهَا بِمَشْيَتِهِ Bütün mahlukatı yoktan var eden, icat eden O, Və bütün məxluqatı tərbiyə edən də odur Sübhana və Teala. İstəyi ilə və qüdrəti ilə. Və əmdəha bima tahtaç ilayə. Əta kull şeyin xalqəhu laiq bih. V bütün məxluqata nəyə ehtiyac varsa verən odur və ve sürət verən də hər xalqa yaratdığı məxluqatına layiqli şəkil verəndir odur. Akremakallah Allah siz izzetlesin. Köpeğe it kim yaratmış? Onun sureti layikli sureti odur. Ve her birinde öz cinsleri vardır. Pişi şey kedini de böyle yaratmış mesela. Tamam mı? İnsanı insan kim yaratmış? Bunlar birbirine karışmaz. Kesin. Subhanahu Teala. Thumma hada kullu mahluqin lima khuliq. Ves sure her <laughs> bir mahluku ne üzerine yaratılıbsa ona yönelten de odur. Heyvanların öz həyatı, sürünənlərin öz, balıqların öz, quşların öz həyatı. Həşəratların öz həyatı, insanlar öz həyatı. Bu hansı rububiyyətdir? Ümümü, məxluqatın zəmində olan Allah fəntənənin yönəltməsi və ümumi rububiyyətidir. Və ağdəqə alə ibādihinnə'im. Və qulların başından ruzunu yağdıran da odur, onlar yedizdirəndə odur, ən gözəl, ən kamil tərbiyədə, ən gözəl şəkildə. ve terbiyetuhu subhanahu ve rububiyetuhu teala nev'an. Allah Azze ve Celle'nin terbiye etmesi, ümumen rububiyeti mehlukatı üzerinde iki kısma bölünür. Neşe? İki kısma. Birinci gisim. Rububiyetuhu ammetun teşmili kulle mehluk. Birinci rububiyye bütün mehlukatı şamil etmiştir. İkincisine bir başa geçeyim ki aydın olsun. İkincisi ise hususidir. yalnız möminlərə aiddir. İndi 1-ciyə qaydıram. 1-ci tərbiyələməsi rububiyə zül sifəti, rububiyə sifəti bütün məxluqata şamildir. Məsəl üçün. Salihi də götürür, talihi də götürür, mömini də götürür, cani falici də götürür, kafiri də götürür, xoşbəhdi də götürür, bədbəhdi də götürür. Allah Subhanahu taala hamısının yönelticisi, ruzu vereni, idare edeni, yaratanı, öldüreni, dirildeni, varlığı edeni, zengin edeni. Bu cihetten bütün mahlukata şamildir. Hidayet veren de, azdıran da, subhanahu teala. Ve hiye terbiyetun lehum ecma'in bil halqi ve rizqi ve tedbiri ve l-in'ami ve l-i'ta ve menu ve hafz Bu tedbir, bu terbiye, mahlukatın üzerine hamiye ham birden şamildir. Yaratmak meselesinde, odur yəndə ruzi vermək məsələsində facir mömin daxil yox, hə? Odur tədbir ondan gəlir, öləndə dilənəndə, indi onlardan dedi. Və inam. Kafir də varlılım əsirə Allahu Taala hikmətinlə o da ondan gəlir. Və i'ta, atmaq, etmək, nəsa vermək onun. Mən' qadığın etmək, istəmirəm elə. Və hıfz və rəsf. Qaldırmaq və alçaltmaq da ondan gəlir ve ihya ve imate dilemekte öldürmekte ondan ondan gəlir ve tavliye ve azil birni sultan elir obursunu hakimiyytden sürüşdürür başqasına yerinə gətirir o da ordan idare olunur bax bu məsələn qeyd elədi ordan subhana səndən yox ordan idare olunur və bu aləzəvəcəllənin sifətlərindəndir rububiyye ve qabz ve bast sıxan daraldan sınığa çəkmək üçün və genişlənirən də odur و كشف الكروبات كürbətləri qaldıran mücibətləri və yalvaranların da yalvarını və zərərə çəkənlərin də darıdan qurtaranı da odur subhanu təala yenə də həmin ayət gəlir yesəluhu men fi semavati vəl-ardı küyədə birdə nə varsa keçə gündüz hamsı ondan dilər istər yalvarar o hər gün yəni hər an iş başındadır ar-rahman 29 bu nə idi tərbiyətullahil alər xalqı am Bütün məxluqatın üzərinə ümumiyyətlə Allah Subhanahu təalanın tərbiyəsi. Yaratmaqda vəsəri hamısını zikr elədi. Təkrarlayırsınız. İndi gəldik xass. Allahu Zə və Cəllanın xass, xüsusi olaraq müəyyən bir tayfanın üzərində tərbiyəsi. Rabbili eləməsi. Subhanallah. O da onun əvlialı, mömin, salih dostlarıdır. Onlara imana yönəltməklə müvəffəq etmişdir. Müəffəq etmişdir, özünü onlara tanıtmışdır və onları öz sözünə namaza gətirmişdir ibadət eləməy üçün müəffəq etmişdir. Onları digər ruzularla bərabər özünü tanıtdırmaq və sevdirmək ruzusu ilə ruzulandırmışdır. Allahu əkbər. Günaha batanda günahdan tez qopub ona qayıtmaq və dönmək və təmizlənmək ruzusu ilə ruzulandırmışdır Sübhana təala. Bu xüsusi tərbiyədir. Hər kəs aiddir. Onları zülmətlərdən nurə çıxardandır da odur. Çətinlikləri onlar üçün asanlaşdıran da, bağlı qapıları onlar üçün açan da odur. Və bütün hər bir şeydə onlar üçün xeyirə müvəffəq edən də odur. Nə baş gəlsə başına, nə müsibət. Riza göstərərsə razılıq, səbir edərsə şükr edərsə bütün şərlər ona xeyir yazdırır məmnunə. Elə deyil? Və bu xüsusi hidayətdir, xüsusi tərbiyədir, xüsusi rububiyyətdir xüsusi məxluqatın zərinə. Birincisi neydi? Ümumi. Yaratmakta, öldürmekte, ruzi vermekte vesaire. Tamam. Ve lihâze kâne edi'i evliyâil ulul albab ve asfiya alvarda fi alquran bismi rabb ona göre sen kur'an'a dikkatle nazar alsan kur'an'da Allah'ın asfiya saf evliya peygamberleri enbiyaları salih kulları dua ederken hansı isimden istifade ederdi ربنا ظلمنا أنفسنا آدم لها فانا ربنا رب كلمة سينا مخصوص olarak. رب جعلني مقيم الصلاة ومن ذريتي ربنا وتقبل دعاء إبراهيم عليه السلام ربنا آتنا في الدنيا حسنة الله سبحانه وتعالى نبذة تربية دعاء هبلي في أنصف. يعني. Ed رب هب لي من لدنك ذرية طيبة زكريا صلى الله عليه وسلم القران نزل صلى الله عليه وسلم بيتون أولياء وصالح وأصفياء أنصف الإنسان الغربي هم سندوسها مراجعة رب اسم الله سبحانه وتعالى <Sessizlik> <Sessizlik> sonra inə el-imanın el-abd billahi rabban istelzimu ihlasa l-ibadeti lehu ve kemalə zullə beyne yedi. Bəs onda bir vağeh oldu ki bir gülün Allahı Rabbim öz Rabbikmi qəbul edilməsi nəyi e, e, yəni özündə gərəkdir? Ona halis qul olmağı və zillət olaraq tam boyun əyməyi

Rabbiniz olan Allah'a ibadet edin. Rabbiniz. El-Baqara 21. ayet-i kerime. فَكَوْنُهُ سُبْحَانَهُ رَبُّ الْعَالَمِينَ يَقْتَضِي أَلَّا يَتْرُكَهُمْ <سُدَى> Şimdi dikkatle bakın. Demek ki eğer bu alemlerin Rabbidirse bu neyi gerektirir? Yaratandan sonra onları başlı başına bırakmamalıydı. Bunu gerektirir. Bu gaydadır. أَلَّا يَتْرُكَهُمْ سُدًى وَلَا هَبَلًى Onları yaratmakla onların ruhunu da yaratmalıdır. Ve onların bütün ihtiyaçlarını yaratmalıdır. ve onların bütün ihtiyaçlarına çatmalıdır. Ve onlara tapşırmalıydı. Neyi elemelsiz, neyi ele Neden hoşum gelir, neden gezemim gelir? Ne olar, ne olmaz. Bu, bu işe işlere de mütlâ. Bel halakahum li ta'ati ve li Bil ağa ki <laughs> Bu doğrudan da beledir. O sizi Rabbi olarak onu tanıp özne ibadet eləmək için ve ona boyun eğmək için yaratmıştır. Buna göre ise icad eləmişdi. Fəs-sə'idu mən minhum men ata'ahu və onlardan kim bunu bildisə ona itaat eləndisə ve ona ibadet eləndisə. Və minhum men asahu ve tebaa hava Onlardan bedbaht olan kim bunu bilmediyse ya yani inatkarlık edip bilme istemediyse ve ona asi olduysa ve havasını ilah götürdü. Pula tapınır, maşına tapınır, dünyaya tapınır. Allah tanımır. Böyle Şakiy Şakî bedbaht. Ve men âmen bi rububiyetillahi ve rızya billahi rabban. Radiye bima ya'muruhu ve ve kimdir iman etse Allah azze ve celle'nin rububiyye sıfatına ve Rabb olarak ondan razı olarsa Allah'tan ve razı kalarsa neleri o emretmişti ve nelerden o çekindirmişti ve itikad ederse her şey onun tekdiri ilahi tekdiriyle'ndir. Tekdir eliyende odur. Ve ata sahibi de odur, veren de odur ve nimetler de ondan gelir. Eks kim buna razı olmazsa o zaman hak etmemiştir. Allah'a Rab olarak iman etmesini hiçbir cehetten. Şimdi hadise bakın. Hadisten götür şeyh bu sözleri. Yakul aleyhissalatu vesselam Zâqa ta'mel iman men radıya billahi rabban ve bil İslami dinen ve bi Muhammedin sallallahu aleyhi ve selleme rasulen. Rabah Müslim. İmanın bir tamı var. Bir dadı var. Halava. Bu tam lezzeti var. Zâka ta'mel iman. İmanın bir tamı var. Bir lezzeti var. Bir halava, şirinliği var. Onu dadar deyiz. Kim? Kim İllah olarak Allah'tan Rabbi olarak razıdırsa. Bak bütün hamısı manası geldi bu hadiste. Tamamlandı. İslam'dan dini olarak razıdırsa, bu Muhammed sallallahu aleyhi ve sellem'den elçisi olarak razıdırsa imanın tamını, lezzetini tadar. Gördünüz necə bunların hamısının bununla əlaqəsi var? Rabahu Müslim. Kim təhric elib İmam Müslim'in sahih əsərində. İbn Abbas ibn Vətil'dən. Həzə وإن الشهود العبد انفراد الرب تبارك وتعالى بالخلق والحكم وأنه ما شاء كان وما لم يشاء لم يكن وأنه لا تتحرك الذرة إلا بإذنه خلاصة نتيجة olarak بنا ذلك لك göğüde ve yerde olan bütün her حتى şey onun حتى Hərbi ki şey, tam olaraq onun idarəsi altındadır. Onun izni altındadır, onun iradəsi altındadır. Onun izni olmadan heç bir zerrənin göydəni yerdə öz başına təqdirindən xəbərsiz hərəkət eləmə güdrətində deyil. Bax bu bunu gərəkdir. Rububiyə iman etmək. Aydındır? Və en-nəxalqə məqhurun taht qabdhəh. Bütün məxluqlar könüllü könülsüz onun ovcunun içinə baxır. Yəni tapşırğundur. Tapşırık onundur, tardı. Yekun olaq son odur. Ve ennehu mə min qalbin illa, və huvə beynə usbu'ini min asabir. Subhanahu Teala. ta'ala. Bilin, olun ki, bütün gelbler onun barmaqlar arasındadır. İstediği kim çevirir? Kafir mümin, mümini kafir edebilir. Bir gecede, subhanahu Teala. İstese gelbinden imanı kaldırar, çıkarlar. İstese gelbinden iman geliştirer. İyyâke ne'budu ve iyâke nesta'in Yalnız ve tekçe sana ibadet edir ve yalnız senden köme isterik. İlmen ve hâlen Elim üzerinde ve hal olarak bunu da istidrak edir senden. Ve bendenin kademi sabit kadem olur. Rububiyet tevhidiyle. Bu merhalen keçenden sonra irtika edilir. Kalkır ubudiyye, uluhiyye tevhidine. Ben olduğu halde başkasını niye ibadet edelim. niye koşurum. Onunla beraber niye bunu derk sonra rububiyeni derk edildikten sonra irtigalleriinki ikinci merhlete daha yükselir. Ubudiyye, uluhiyye. Fa avvalama yetaallak el kalp yetaallak bi tevhidur rububiyye thumma yirtaqi ila tevhidur rububiyye. Kalp birinci bunu derk Rububiyye tevhidine bağlanır. Bu merhaleden geçenden sonra derk ki bundan sonra uluhiyye Ən yani ibadətimi mənbə başqasına yönəlməliyəm? Niyə şərikli eləməliyəm? Niyə, niyə ortaq eləməliyəm? Əgər hər şey belədirsə? İndi görnəyə gətirəcəyəm. Şey. Belə oldu halda həmin qul təsəvvür olunmur ki, ondan başqasını özünə məbūd, ibadət olnar, məluh ilah olaraq götürsün. Bu təsəvvürla olmaz. Belə olandan sonra Böylelikle Allah Azze ve Celle Kur'an-ı Kerim'de inatkar kullarını misal getirir. Mekke müşriklerini. Dikkat edin bakın. Ve bu misal getirmekle onların diliyle onların üzerine hüccet kaldırır. Subhanahu ve Teala. Ve in seeltehum men khalaqahum le Onlardan soruşsan kimlerden? Mekke müşriklerden. Tefsirinde. Yerlerin güvenlerini yaratıcısı kimdi? Diyerler ki Allah. Bunları kim yaratıp? Yerler Allah. Eyleyse siz hiç mi düşünmeyi istemiyorsunuz? Yani ibadet onda niye şeriktir? İbadet niye gerisinedir? Ve Allah Azze ve Celle onların dilini alır ve onların diliyle onların üzerine hüccet kaldırır. Etraf ediniz, rububiyye sıfatında. O sizin ilahınızdır. Diller böyle. Rab odur. Köylerin yerlerin tedbiri yaratısı odur. Fe <laughs> Subhanallah. Sizin ağırlarınız hiç yoktu. Hiç düşünmürsünüz. اي فاين يصرفون عن شهاده اللَّهِ لا اله الا الله وان عبادتي وحده وهم يشهدون انه لا رب غيره ولا سوا. ona göre شهدت, asıl olmak, ki, رب رب خالق سواه. انا اقول لك شهاده كاول لما يستعمل لها. ازدنا اصول ماغ رب ربوبيدا خالق يرغتن اما عبادتي انا سالفه لما يستعمل لا اله الا الله Niye inatkarlık? Niye hava? Bütler ve ticaret. Halbuki ruzu da Allah'ın dedi? Vallahi o bütler zibil yeşine gidenden sonra, sın sınanından sonra. Hakiki ruzu ondan sonra açıldı. Yoksa öyle değil. Hakiki izzet ve hakiki saadet ondan sonra Mekke'ye geldi. Yoksa öyle değil. Öyle dedi. Demek ki ruzu, ruzu getiren hiç sebep de düzgün sebep seçilmemişti. Allah Azze ve Celle kul limani'l ardu ve men fiha in kuntum ta'lemun de yerler ve onun üzerinde olan yani yer ve onun üzerinde olanlar kimindir eğer bilirseniz söyleyin o zaman diyecekler Allah'ın de yollara hiç mi düşünmeyi beceremiyorsunuz el müminun suresi daha doğru meal tercümesine oradan bakın 84 ve 85. ayet-i فَتَعَلَّمُونَ اَنَّهُ اِذَا كَانَ هُوَ وَحْدَهُ مَالِكُ الْأَرْضِ وَمَنْ فِيهَا وَخَالِقُهُمْ وَرَبُّهُمْ وَمَلِيكُمْ فَهُوَ وَحْدَهُ اِلَاهُمْ مَعْبُودُهُمْ كَمَا لَا رَيْبَ لَهُمْ غَيْرُ كَمَا لَا رَبَّ لَهُمْ غَيْرَهُ فَهَاكَذَ لَا اِلَهْ لَهُمْ سِبَحَ Yaxşı, birinci merhələni onlar az kalmıştır, keçsinler. etikat itiraf edirlər ki, Rabb Rab, rububiyyət sifəti onundur. Yaratmaq, öldürmək, yerlərin, yerlərin sahibi. Tamam. Eləsə onlara gərəkdirdi mütləq ona ibadət etsinlər. Şəriksiz tək olaraq. Necə onların özü etiraf etdiklərinə görə başqa rəbbləri yoxdur. Eləsə niyə görə ibadət başqası olmalı idi? Fikirlə şatır bilir. Məllif bən. Ve Allah Azze ve Celle bununla fi hâdi ihtacca aleyhim. Onların üzerine hüccet kaldırmıştı. Aydındı. onlar Mekke müşriklerdiler. Bi enne men fe'ale lehum hâdâ vahidehu fe huve ilâhum lehum Demek ki bu işlere malik olan ele ilah olmadı layık özüdür. Tamam mı? Sonra şeyh ferzi bir misal getirir. Onların neden anlaşır. Ama yok. Eğer doğrudan da orada başka bir Rabb de var onunla beraber ve bunu onlardan hiç kim dememişti. O zaman <laughs> biz diğerdeki ya tamam ibadeti onlara da eleyin. Ama özleri de başka Rabb kabul edilemiyorlar. Kur'an'ın hikayesine bakın onlar hakkında. Ve <laughs> tahum. ne kadar Kur'an'da geçer. Onlardan sorursanız yerleri göyleri kim yaratıp? Onlardan sorursanız bunları kim yaratıp? Onlardan sorursanız bunu bunu eleyenler kimdi? Özleri diller. Allah Mekke müşrikleri. Aydınlı. Demək ki, özləri etiraf edirlər ki, başqa rəbbə yoxdur. Özdə etiraf edirlər. Eləs onlara gərəkən yalnız ona ibadət etməyidi. Allah zəvəcələr eşdi faydanlar deyilsin. Hə də və bir daha Məkkə müşriklərinin və düşdüyü bu əqidənin şirkin böyük fəsadını göstərir məlifdir. Və zəlatını göstərir və Allah zəvəcələr onların şərik qoştuqlarından pak ehtiyatsız, münezzeh ve çok uzakta ehtiyatsız olmasını gösterir Subhanahu Teala. Allah Azze ve Celle eşli işte faydalar etsin. Hâdâ ve sallî lâhum sallîm ala nebîne ve ala âlihi ve sahbî ecma'în.